Qəbələdə işıq dirəyi aşıb və nəticədə rayonun Xəyal adlı Tolakənd sakini xəsarət alıb. Sakinlərin bildirdiyinə görə zərər çəkən hal-hazırda Bakı şəhərində klinikaların birində reanimasiyadadır. Redaksiyamıza müraciət edən sakinlər onda qeyd ediblər ki, baş verən hadisədə günahkar Qəbələ Regional İşıq İdarəsinin sədri Musa Məmmədovdur. Sakinlərin sözlərinə görə o, Qəbələ rayonunda işıq dirəklərinin yenilənmə layihəsi üçün dövlətin ayırdığı maliyyəni mənimsəyərək yeni dirək əvəzinə Oğuzdan gətirilmiş köhnə dirəklərdən istifadə edir. Hadisə də məhz bu səbəbdən baş verib, deyə onlar əlavə ediblər. Dünən səhər saatlarında işıq idarəsinin işçiləri çəkilən bu layihəyə yeni stolbaların əvəzinə işlənmiş, Oğuzdan almış, keçmiş bu, necə deyərlər, bu Sovet dövründən qalma köhnə stolbaları istifadə edirlər. Həmən köhnə stolbalar da təmiz, yararsız halda olduğu üçün kabeli çəkdikdə stolba möhkəmə düşərək qırılır və altında bir işıq idarəsinin işçisi ağır xəsarət alır və bugün həmən adam reanimasiyadadır Bakı şəhərində. Yəni, regional işıq idarəsi Qəbələdə yerləşir, Musa Məmmədovdur rəisi. Həmən bu adamın işi nədən ibarətdir? Layihə gəlir, pul ayrılır, həmən pulun əvəzinə, yeni stolbaları ilə əvəz etməyə əvəzinə, bax, bu cür yararsız stolbalardan istifadə edirlər.